Real vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. Söz verdiyimiz kimi 19:30 yenidən qarşınızdayıq. Dünən WFC versiyası üzrə peşəkar döyüşlər baş tutdu Bakıda və ilk dəfə ki, belə möhtəşəm bir döyüş gecəsini izlədik. Təxminən 3000 nəfər tamaşaçı döyüşləri canlı izlədi və baş tutmuş 14 döyüşün 4-ündə Azərbaycanlı idmançılar, həm yerlərimiz ringə çıxdı və onların sevindirici halı ki, 3-ü qələbə qazandı. Bu qələbə qazanan idmançılardan biri bugün bizim studiyamıza qonaqdır. Söhbət elə adaşım Mehman Məmmədovdan gedir. Xoş gəlmişsən Mehman. Sağ olun. Əvvəla təbrik edirəm səni dünənki parlaq qələbə münasibətindən. Təbii ki, bu qələbə barəsində sən özün ətraflı danışacaqsan. Amma əvvəlcə yarış öncəsi abuhavan və hazırlıq mərhələsini yada salaq. Necə oldu dəvət olunduğun, hazırlıq necə keçdi, bu yarışa qədər, bu qələbəyə qədər necə gəldin? Əvvəla mən bütün tamaşaçıları buradan salamlayıram və sizə də öz təşəkkürümü bildirirəm ki, yəni bu yarışı belə işıqlandırırsınız, milləti çatdırırsınız, biz də bura qonaq çağırırsınız. Biz bu yarışı yəni bilməzdik, yəni bu cür möhtəşəm yarış Azərbaycana salınır. Bu yarışı yəni çox yaxşı hazırlaşırdıq, yaxşı bilirdik, bir ay yarım qabaqcadan bilirdik ki, belə bir yarış olacaq Azərbaycanda. Axmat Fight Club, yəni dünyada öz sözünü demiş liqadır. Yəni hamımız buna çox məşq yoldaşlarımızın köməkliyi ilə, məşqçilərimizin köməkliyi ilə çox yaxşı hazırlaşırdı. Yəni bizə hər bir şərait qurulmuşdu. Çox yaxşı getdi. İnşallah dünən yarış başa çatdı. Yəni yaxşı nəticə idi bizə üçün. Rəqibin haqqında danışardın. Rəqibin Rusiyalı Abdulhakim Məcidov idi. Məcidov idi. Nə vaxtın o, yəni nə qədər yarışdan öncə artıq bu rəqiblə düşdüyünü bildin və necə hazırlaşdın? Rəqib tanış idi mi? Bəli, rəqib mənə tanışdı. Rəqib 2015-ci ildə dünya çempionatında finalında mən görüşmüşdüm bu rəqiblə. Onda mən məğlub olmuşdum. Yəqin çatmayan cəhətlərim var idi o döyüşdə. Yəni mən onun döyüşün təqribi bilirdim. Yəni bilirdim ki, o mənim nə tərzdə üstəliyibsə, o tərzdə mənə alışacaq. Hə, üstün cəhətlərini bilirdin onu? Bəli, bəli, üstün cəhətini bilirdim. Və biz onun üstündə məşq elədik, zborlar keçdik. Mən çalışdım ki, o səhvləri bir də yəni, təkrar eləməyim də. Həm Azərbaycan, öz vətənimiz. Yəni, başqa döyüşlərə nisbətən biraz uzun getdi döyüşünüz. Bəli, uzun getdi. Çünki Hasan rəqib deyil idim. Güclü rəqib idi. Mən bilirdim, mən yəni, rəqibimi tanıyıram, bilirdim ki, mən üçün ağır keçəcək. Yəni, Hasan rəqib deyil idi ki, mən çıxım ya birinci rounddan, ya neçə dəqiqəyə. Yəni, onu demək olmur da qabaqcıdan. Ağır nəticələndi. Yəni, döyüş ağır getdi. İnşallah ki, Allahın köməyindən qələbə qazanır. Yəni, o birinci döyüşün revanşını belə deyək, aldın. Bəli, bu mən revanş döyüşü kimi hesab eləyərdim. Biz ona yəni belə desək professionalda, yəni peşəkar döyüşdə məğlub olmamışdım. Ona hakimlərin rəyi ilə məğlub olmuşdum, yəni finalda məğlub olmuşdum dünya çempionatında, amma mən yəni revanş istəsə razılıq verəcəksən yoxsa birisi dedi, revanşa razılıq verəm, o revanş o qədər də maraqlı olmur da. Mən çalışıram bu döyüşü keçdim ki, qabaqda başqa döyüşlər döyüşlər haqqında fikirləşeyim, başqa rəqiblər haqqında fikirləşeyim. Yəni qabağa getmək haqqında. Bu çəkidə mən də dala qayıtmağa keçilmiş yol olacaq. Bəli. Başqa rəqiblər bu çəkidə məsəl üçün var mı tanıdığın, hansı ki düşə bilərsən, görüşə bilərsən? Yox, döyüş Axmatda belə o çəki dərəcəsində rəqiblər çoxdur, güclü rəqiblər var. Yəni onu biz bilmirik də qabaqcadan, yəni bilmək olmur. Verirlər, özləri rəqib verirlər, tapırlar, yəni sənə uyğunmu deyim, yəni döyüşçü verirlər, döyüşürsən. Yəni sənin öz istəyinlər olar, sən yəni istəyini nəzərə alaraq sənə rəqib vermirlər ki, sən bu rəqib istəyirsənsə, bu rəqiblə sən yəni qarşılaşmaq istəyirsənsə, ya bu rəqib güclüdür nisbətən sənə, yəni ona olar. Ruslar, sən qərar vermirsən. Mehman, Ruslar hakimlikdən biraz giley güzar eləyirlər ki, döyüşü yəni biraz tez bitirirlər. Döyüşləri məsəl bizim yəni döyüşlərin iştirakı keçirilən döyüşlərdə güya rəqiblərin yəni tez döyüş saxladılar və sizi qalib elan edirlər. Söhbət sənin döyüşünə getmir. Ümumiyyətlə.
Belə bir dəyişiklik oldu mu? Belə bir şey hiss oldu mu? Yox, bilirsiniz, orada hakimlər, mən bildim orada hakimlər, yəni bizim öz hakimlərimiz deyildi, heç biri Azərbaycandan deyildi. Argentina hakimlər var idi, öz, yəni Rusiyan. Avropadan var idi. Avropadan bəli hakimlər var idi. Siz, yəni, heç də tez saxlamırdılar. Yəni, vaxtında saxlayırdı. Çünki əsas rəqib, sağlamlıqdır. Bəli, sağlamlıqdır, rəqib travma almasın. Çünki onun gələcəkdə yəni, döyüşləri var. Niyə də travma alsın? Döyüşdə əgər bu gün uduzursa, demək, o döyüş ki, demək, yəni, o zəifdir. Yəni, bundan bu dəfə alınmadı, gələn dəfə alınlar. Yəni, məğlub, bir döyüşdən həyatına yəni, insan son vermək yəni, olmaz. Qələbə qazanmaq həmişə qələbə olmur. Məğlubiyyət də bacarmalısın ki, gələcək döyüşlərində nəsə əldə edə biləsən. Bu döyüşlərə hamımız izləyirik, istər sizin iştirakinizlə, istər xarici idmançıların iştirakına və dünyada bəlkə də tək-tük idman növlərindəndir ki, bu qədər risklidir. Bəli, bəli. Bunun riski haqqında mehman, heç düşünmüsənmi? Yəni, çünki ani zərbə olur, o zərbədən sonra insan, belə deyil, ani özündən gedir, ondan sonra rəqib dayanmır, ta ki, hakim saxlanır. Düzdür, düzdür. Yəni, bilirsiniz, siz əgər yəni, hələnin bir peşəsi var da, hələ bir özünə sənət seçir. Yəni, onu seçmiş isə, yəni, əlbəttə, onu fikirləşib seçirik sənəti. Yəni, olur, bəli, travma da olur. Yəni, belə deyək də, əziyi də olur, travma da olur, güclü travmalar da olur. Yəni, hər dəfə, yəni, keçici də keçir, hissləri yaşayırsan. Amma yəni, ağlıva gəlibmi ki, hansısa məqamda ki, düşünmüsən ki, bəlkə, bəlkə eləməyim, bəlkə daha döyüş keçirməyim. Bəli, olur. Yəni, hər bir idmançı da olur. O, belə deyək də, belə qırağdan hasan görsənir. Yəni, hər bir idmançı, hər bir deyəndə çoxu da, döyüş əgər sənə deyilirsə, bir 12 kilo, 14 kilo, 10 kilo vəs atmalı olursan. Yəni, o vəs atmağın elə bir vaxtlar olur ki, yəni, insan deyir ki, mən bir də daha vəs atmaram da, döyüşmərəm. Elə bir ağrı momentləri olur, elə bir çətin vəziyyətlər olur da. Onu biraz açıqla, çətin deyərkən yəni. Çətin, biz, yəni necə deyim, diyetə oturursan, bəli, əziyyət çəkirsən, məşq edirsən, çox əziyyət olur. O qısa müddətdə baş verirdi o? Bəli, qısa müddətdə. Baxır da indi, insan orqanizmlə də baxır. Bayaq söhbətimizdə, aramızda olan söhbət vaxtı danışdın, çox maraqlı məqam idi. Rəqibin çəkivə razılıq vermə məsələsi var idi, onu danışardın. Elə bir səhər tezdən axşamacan 6 kilo vəs atdım. Amma 300-400 qram artıqım var idi. Yəni, o mənə saldırdı, dedi ki, yəni belə desək də, salmalısan da yəni. Mən 300 qrama görə razılıq vermirdi bəli, rəqibin, dünənki rəqibinə söhbət. Bəli, bəli. Yəni, biz də məcbur olduq. Yəni, o rəqib də o düzdür. Özün bəs belə situasiyada rəqibə güzəşt edirsən? Əlbəttə ki, 300 qram mən güzəşt edərdim. Yəni, onu çox adam eləyərdi. Yəni, həllici bir şey deyil. Yəni, deyə bilmərəm, yəni, bir rəqib səndən 2 kilo çox, onun halından, əgər onu salmırsa, deməli, yaxşı, necə istəyirəm, lastanavit olurdu onun. Ona danışmaq olar, razıyam, amma da az bir miqdara danışmazdım. Bax, Mehman, söhbət edirik, təmkinli, sakit insan təsir bağışlayırsan da, tam burada səmmi deyirəm. Döyüş vaxtı isə bütün təyin ki sən, bütün bu döyüşlərin ringdəki vəziyyətini görür insanlar, idmandan uzaq insanlar daha çox belə fikirləşir. Fikirləşir ki, bu insanlarda bu qəzəb, bu aqressiya haradandır, yəni rəqib buna neyinib görəsən. Çünki boksdan, güləşdən və digər belə deyək, döyüş növlərinə fərq olaraq burada doğrudan aqressiya biraz çox olur. Çünki yerdə yıxılmış idmançını da hakim bayaq dediyim kimi saxlayana qədər vurursan. O aqressiv vəziyyətə kimsə sizi çatdırır, yoxsa döyüşün xüsusiyyəti odur? Yox, heç kim çatdırmır. Yəni, bu hazırlıqdır, yəni döyüş öncəsi bir psixoloji? Bilirsiniz, səbir də olmalıdır. Əgər səbirlə, yəni texnika ilə, necə deyim, insan orada beynini işlətməsə, döyüş də alınmır insanda. Əgər mən qəzəblənilməyəsə, o alınmır. Göründüyü kimi deyil? Yox, xeyir, göründüyü kimi deyil. Təmkinlə, indi ola bilər, əgər rəqibi zərbə vurursan, siz dediyiniz kimi nakaut olur, o insan özündən asılı olmur. Özündən çıxa bilirsən, gizlədə bilmirsən. Belə hallar olur. Bəli, olur. Rəqibin, belə deyək, 4 döyüş keçirmişsən, amma bundan əvvəl
çoxlu həvəskar döyüşlərin olub. Məşqlərdə yəqin ki, bu döyüşləri ən azı döyüş qədər məşqlə də gərgin keçir. Rəqiblərin arasında belə zərbə vurduğun olubmu? Məsəl üçün, belə deyək, özündən gedib ya biraz səhəti pisləşib, peşman olmuşsan, nəsə belə bir durum olubmu? Ya, bilirsiniz, da adi bir şeydən, yəni əgər bir döyüşçü yəni sənin döyüşündə əgər rəqibi yəni belə deyək də ağır zərbə vurursan, nokaut olursa, sən sevinirsən, üstünə cumb yenə vurmaz. Amma sonra fikir versəz, bir dəqiqə keçir, iki dəqiqə, həmin dəqiqə insan özünə gəlir, gəlirsən, yəni tam dəyişir. Əlindən də tutursan, qaldırırsan da. Deməli bu insan qaldırırsa, üzr də istəyirsən. Yəni olur. Onun üçün də güclü psixologiya lazımdır adama ki, ani sən artıq o insanlıq çıxmalıdır da önə. Çünki dönən Bəxtiyarın da döyüşünü izlədik, Arzumanovun. Rusiyalı Temirxan Axtemirov məğlub etdi və rəqibin qaşı partlayandan sonra belə deyir, hər ikisi elə qan apardı hər ikisini. Amma döyüş davam elə düzdür. Sonda yenə də görüşdülər tam normal şəkildə. Bu döyüşün bir hissəsidir. O, mən dediyim kimi o döyüşdür. Döyüşdə hər şey ola bilər, əsas döyüşdən sonra. Mehman, maraqlı bir məqam. Bizdə döyüş idman növlərlə məşğul olan gənclərin, ümumiyyətlə də palada döyüşənlərin və bir vaxt döyüşmüş insanların. Yəni, bu insanlar güclü insanlardır fiziki cəhətdən. Bəlkə də belə görsənməyə bilər, biraz, çünki bu bodybuilding filan deyil. Burada insan biraz fakturasından onun döyüşçü olmadığı hiss oluna bilər ilk baxışdan, məsəl üçün. O insanlar, peşəkar idmançılar, o güclərindən yalnız ringdə istifadə edir, yoxsa gündəlik həyatlarında da bu olan köməyinə gəlir. Bilirsiniz də, hələ bir şeyə görə yəni məşq eləmir, necə deyim sizə. Peşəkar idmançının məqsədi? Hələ həm bir məqsədi var da, kimsə nailiyyət əldə eləmək istəyir, kimsə evlə görə məşq eləyir, kimsə necə başlasa, prosto idmanda qalmaq istəyir, kimsə qabaqdan yay gəlir, yaxşı görsənmək istəyir. Yəni, onların da öz çətinliyi var. Demək, deyə bilmərəm, onlar da hasandır. Deyək, hər bir idmanın çətinliyi var. İdmandır. Əsas odur ki, mən idman hər bir insana lazımdır. Sağlamdır. Azərbaycanda hansı klubda sal hazırdır, hansı klubda məşq edirsiniz? Biz də Olimpiya Fight Klubda məşq edirik, Ruslan Fight Klub. Yəni, klublarımız Aryon klubdur. Bu yarışıyan Aryon klubun adından vuruşdum mən. Bu klubların öz aralarında yəqin ki, yarış var Azərbaycanda. Bəli, bəli. Yəni, güclü klublarımız var. Bunlar öz aralarında, yəni, belə deyilə, bu idmançılar, məsəl üçün, müqavilə ilə klublara mı məxsusdur, yoxsa keçid edə bilirlər birini? Yox, keçid edə bilirlər, bəli, bir klubdur. Yəni, bizim Ruslan Fight Klub, bizim öz baş məhcimiz Ruslan Əfəndiyin adındandır, belə üstümüzdə, yəni, əziyyəti çox olur. Ona çox sağ ol deyirik, sizi tapmağımıza yardımcı oldu bizə. Çox sağ ol deyirəm, əziyyəti çox olub. Yəni, bizim bu yerə çatmağımıza, yəni, çempion olmağımıza sağ olsun, əlindən gələn edir. Beynəlxalq yarışlara getməyə özdə filan dəstək olur. Bəli. Növbəti yarışlar sizin, belə deyək, xaricdəki yarışlarda iştirak etməyiniz, bu nəyə bağlıdır? Siz təklif gözləyəcəksiniz, yoxsa? Təklif, hələ bizdə yəni, ves salırıq. Yəni, yarışa, bu yarışdan sonra indi biraz dincəlmək də lazımdır, dalba-dalba. Yəni, vırışma olmur. İnşallah təklif olur, təklif çox olur. Yəni, gələn yarışlara hazırlıq tezdən gedir. Biz dincəlik tezdən başlayırıq məşqiləyə. Adətən, Mehman, bu döyüşlərdən sonra neçə müddət dincəlməlisən ki, məsələn, tam digər döyüşə? Baxır, yəni, yarış da, deyirsən, çox dincələ bilirik, yəni, vaxt müddəti çox olur. Minimal, yəni, nə qədər, məsələn, bu döyüşü dünən keçirdin. Nə qədər dincəlməlisən, nə qədər bərpa üçün? Ay yarım, iki ay. Profesional döyüş üçün iki ay. Məncə, iki ay, bəlkə də çox, iki ay yarım. Özü tam rahat hiss edə bilirsən. Yəni, dünənki döyüşü sən və komanda yoldaşların tam belə ciddi zədəsiz yekunlaşdıra bildi, yoxsa? Bəli, bəli, zədəsiz yekunlaşdı. Psikologdan belə asan gəlir. Baxırıq, görür, yəni, iki rantlıq döyüşdür, çıxdılar, vuruşdular. Ona görə soruşdum, belə gəlir. Bəli, o asan gəlir, amma ona hazırlıq çox çəkir, yəni, çox ağır əziyyət çəkir idmançıya. Bu rəqibə qarşı sırf bu rəqibə qarşı hazırlaşmışdın, yoxsa yəni ona fərdi hazırlaşmışdın? Bəli, bəli, mən bu rəqibə dediyim kimi, mən bir dəfə qarşılaşmışam bununla.
Yani sırf buna hazırlaşmıştım. Bəli, sırf buna hazırlaşmıştım. Növbəti yarışın hansı olduğunu indidən bilirsiniz, yoxsa? Xeyr, bilmiyorum. Hələ hazırlaşacaqsınız, bəli, rəqibi tanıyacaqsınız. Rəqibi tanıyacaq, hazırlaşacaq. Profesional döyüş belədir. Eğer belə deyə, həvəskar döyüşürsənsə, belə deyə, Lubitevski gediriz də. Yani onda bir gündə 4 döyüş keçə bilirsən, 3 döyüş keçə bilirsən. Hansı idman növlərindən? Fərqli rəqiblər olur. Hansı idman növlərindən bu peşəkar döyüşə daha çox gəlirlər və hansı idman növü ilə vaxtı ikən məşğul olmuş insanlar üçün burada daha asandır? Hər bir idman növündən gəlirlər. Yəni, güləşdən gələn olur, cistodan gələn olur, boksdan, şusandadan, yəni, hər bir idmandan gəlirlər. Yəni, hansı üçün daha asan olur bu peşəkar döyüşlərdə iştirak eləmək? Qismən. Qismən mən belə fikirləşirəm ki, yəni güləşdən asan olur deyil. Çünki parter vəziyyətində mənim üstünlüklər olur. Bəli, üstünlüklər olur güləşdən. Məhman, bu çəkidə, bu idman növündə dünyaca məşhur döyüşçülər var. Bu döyüşçülərin döyüşü olanda artıq bu döyüşü izləyən də, izləməyən də ona baxır. Bəlkə oturub fikirləşəndə düşünmürsən mi, bu məşhur döyüşçülərin hansından məsələn fikirləşin ki, döyüşmək istəyərdin? Ya, elə belə olmuyor məndə. Var, döyüşçülər var, əgər hansısa bir döyüş olursa oturub hamımız baxırıq. İdmançısan, bu sənin sənətindirsə oturub baxırsan, maraq gəlir sənə. Bu ya, olmuyor, mən bununla döyüşərdim. Məndə olmur, bəlkə hansısa bir idmançısı olub, yəni hər hansı bir şəxsi fikir var. Çünki məsələn hər hansısa məsələn futbolçu fikirləşir ki, hə, bu komanda oynayardı, o səviyyəyə qalxıb bu komanda oynayardı. Döyüşçüləri də bəlkə o rəqib olaraq düzdür, çəki məsələsi var burada. Yo, rəqibi demirəm, bax. Çəki uyğun olmalıdır. Bu axmada mən baxırdım liqaya, heç mən heç döyüşməmişdim bu liqada da. Döyüşməyəndə baxırdım, mən istəyərdim vuruşum bu liqada. Mən özümdə istəyərdim ki, bu liqada başım. Hə, məsələ, bax, indi məsələnin əsas yerinə gəldi, çıxdı. Həmin liqada vuruşmaq üçün tək səndən yox, bizim idmançılarda nə tələb olunur? Oramı tez-tez getmək, yəni Dağıstanda mı çox döyüş keçirmək, yoxsa liqa Bakıda mı olmalıdır yox, çox? Yox, Dağıstanda... Yəni o liqanın daimi iştirakçısı olmaq üçün? Xeyr, yəni necə sizə başlasam, o... Yəni onun daimi iştirakçısı deyil. Dəvət olur, yəni daha tez-tez dəvət olur. Bizimdə mən bu döyüşü utdum, indi qələbə qazandım. İnşallah yəni kontrakt bağlamaq lazımdır, da kontrakt bağlayırlar. Kontrakt bağlayırsan, sən yəni, növbəti döyüş verirlər. Artıq müqavilədən sonra. Bəli. Müqavilə hər döyüş üçün bağlanacaq, yoxsa müddətlə bağlıdır? Baxır, müddətlə bağlı olur, hər bir döyüşlüyü olur, üç döyüşlüyü olur. Azarkeşlərin önündə döyüşdün. Və bu, bütün icmanlısılar təqribən belə bir fikir səsləndirir ki, bu məsuliyyətlidir, bir tərəfdən bir tərəfdən çətindir. Necə bir hissdir? Yəni, 3000 azarkeş. Əlbəttə, məsuliyyətlidir. Çıxırsan öz vətənində, Azərbaycanda. Bilirsən ki, hamısı sənə baxır. Yəni, məsuliyyətli işdir çox. Xaricdə döyüşmək yaxşıdır, rahatdır, yoxsa burada? Mən deyərdim ki, öz vətənində məsuliyyətlidir. Yəni, iki qat. İki qat məsuliyyət daşırsan. Daşı deyərdim, iki qat. Yəni, ağla gələndə ki, uduza bilərsən. Elə şeylə insan fikirləşir, uduza bilərəm, biz... Sonra onu psixoloji, bəli. Psixoloji onun altından çıxmaq çətin olur. Çünki bizdə, belə deyək, Bakı balaca şəhərdir, hamamını tanıyır. Bəli, bəli. Necə ki, udanda təbrik edirlər. Bəli, elə bir insanlar da var ki, udursan, bu gün udursan, yəni yanındadırlar. Yəni, səhər məğlub olursan, sən məğlub oldun işləm. Hatta, bitti. Bitti. Çox maraqlı bir şeydir o. Bizdə bir çox sahələrdə var o. Yəni, insana güclü vaxtında əslində dəstək lazım olmayanda dəstək verilir. Biraz, belə deyək, dəstək lazım olan vaxtlarda ki, haradasa o bir addım lazımdır ona da. Yəni, o addımı kömək eləsən atmağa, o adam gedəcək qabağa. Onda biraz görürsən ki, nəsə o dəstəyi almırsan. Düzdür. İndi, məsələn, qələbə qazanmışsan, biz verişə çağırmışıq, insanlar zəngiyib təbrik edir. Düzdür. Hadi, o bir şeydən danışaq. İndi, mən məğlub olsaydım, heç mən bura çağırmayacaqsın. Düzdür. Sən məğlub olsaydın, sən bura gəlməyəcəkdin. Heç belə baxanda heç çağırmazdılar da. Bəlkə çağırardılar, mən düz demirəm. Amma yəni, qalib olanı çağırardınız da. Bizim, biz media olaraq insanlara, yəni insanların, bizim idmançıların həmişə uğurlarını göstərməyə çalışırıq. Çox sağ olun. Uğurlarını göstərməyə. Məsəl üçün, Güləş üzrə Avropa çempionatı gedir, bir əzən o nəticələrlə bağlı azarkeşlərə məlumat verəcəm, tamaşaçılara daha doğrusu. Yəni biz, məsələn, qızıl medal, gümüş, bürünc medal alanları
göstəriyorlar, ruh yüksəkliyi veririk. Artıq uğursuzluğa düçar olmuş idmansını ilk növbədə onun yaxın çevrəsi, sonra məşqçiləri, daha sonra bəli, mediada ona müəyyən dəstəyi verməlidir, mütləq verməlidir. Çünki sabah siz növbəti yarışa məşq eləyəcəksiniz, biz sizi gəlib çəkəcəyik. Artıq o yarışda biz unudacağıq ki, siz burada uduzmusunuz. Və növbəti yarış üçün Mehman Məmmədov hazırlaşır. Niyə? Çünki sabahları, məsəl üçün, rəqibini məğlub etməlidir, uğur olsun ona. Amma bizdə bir balaca bu döyüş növləri yəqin mənlə razılaşarsan ki, az təbliğ olunur. Məsəl üçün, Rusiyada ikinə nisbətən. Bizi də getdikcə, mən deyərdim ki, bir neçə il bundan qabaq bu cür maraq yox idi bizdə. Bəli, MMA döyüşünə bu cür maraq yox idi. Amma getdikcə, gələcək nəslə mən deyərdim ki, laf çox maraq olacaq. Getdikcə puxtələşir. Əvvəlki illərə nisbətən. Yaşlıva nəzərə alıb soruşuram, yaşlı demək istəmirəm sənə, sadəcə yaşlıva görə deyirəm, daha neçə il peşəkar döyüşdə, yəni necə deyərlər, sağlıq olsa, ciddi zədələr olmasa vuruşa bilərsən. İnsan özündə hiss edir də, yəni. Gücü. Bəli, hələ ki hiss edirəm, inşallah. Hələ dizin yerə gəlməyib. Bəli, hələ. Hələ döyüşə bilərsən. İnşallah döyüşəcəyik. Mehman, mən indi bizdə güləş yarışı gedir Avropa Çempionatına bağlı. Onunla bağlı tamaşaçılara bir-iki qısa məlumat çatdıracaq. İnşallah, çünki sizin qələbəvizin davamını onlar mütləq gətirəcəklər. Hansı ki, gətirirlər də. Rusiyanın Kaspisk şəhərində güləş üzrə Avropa Çempionatı davam edir. Bugün də artıq sərbəst güləşçilərimiz mübarizə aparırlar. Aleksandr Gostiyev və Şərif Şərifov finala çıxıb. Mircəlal Həsənzadə ilə Cəmaləddin Məhəmmədov bürünç medal uğrunda mübarizə aparacaq və həmçinin daha 5 pəhlivanımız həlləyici döyüşə çıxacaq. Bütün güləşçilərimizə uğur arz edirik. İnanırıq ki, Yunan-Roma güləşçilərimiz kimi, qadın güləşçilərimiz kimi, sərbəst güləşçilərimiz də Avropa Çempionatından medal və medallarla qayıdacaq və bu medalların əyyarı yüksək olacaq. Buna ümid edirik. Bizə isə verişimizi yekunlaşdırmaq qalır. Mehman, bir daha təşəkkür edirəm studiyamıza gəldiyin üçün. Minnətdaram, gələcək döyüşlərində uğur arzu edirəm. Belə, biz iki mehman studiyada söhbətləşdik, amma unutmayın ki, elə hamımız bu dünyada mehmanıq. Sabah, yox, birinci gün bu vaxt görüşəcəyik. Hələlik.